Malayziyanın kralı Əlahəzrət Əl Sultan Abdullah Riayətüddin Əl Mustafa Billah Şah İbni Əl Mərhum Sultan Hacı Əhməd Şah Əl Müstəyin Billah da Prezident İlham Əliyevə təbrik ünvalayıb. Təbrikdə deyilir: Zat-ı Aliləri, ölkənizin milli bayramı Müstəqillik günü münasibəti ilə Zat-ı Alinizə və Azərbaycan xalqına şəxsən öz adımdan və kraliça adından ən səmimi təbriklərimi və xoş arzularımı çatdırıram. Əminik ki, sizin müdrik rəhbərliyinizlə Azərbaycan Respublikası daha güclü iqtisadi tərəqqiyə nail olacaq. Məmnuniyyətlə qeyd edirik ki, Malayziya ilə Azərbaycan arasında səmimi münasibətlər bundan sonra da davam edəcək. Ölkələrimiz arasındakı çoxşaxəli əməkdaşlığın xalqlarımızın rifahı naminə daha da möhkəmlənməsini arz edirik. Allah Taala zati alinizə möhkəm can sağlığı, Azərbaycan Respublikasına, onun xalqına sülh və firavanlıq bəxş etsin. Hörmətlə Əlahəzrət Əl Sultan Abdullah Riayətüddin Əl Mustafa Billah Şah İbni Əl Mərhum Sultan Hacı Əhməd Şah Əl Müstəyin Billah, Malayziyanın kralı.